Füzuldan kalkıp, oradan da keçmişdi o Qubadlıya, Qubadlıda da döyüşmüşdi. Uşaqlar yaralanırmış, gətirilmiş o, elə bir dalada gətirilmiş, təhvil verilən yerə gətirilmiş, özü də rast gələn yerdə o uşaqları gizlədilmiş ki, ələ keçməsin. Xəbər verilmiş ki, filan yerdə uşaq var, gəlin onu götürün. BMP-lən bunları vurmuşdular axırıncı dəfə. O qoşulmuşdu 52-nin piyadaçılarına. Onlarla gedmişlər qabağa, Şuşada şəhid olmuşdu. Xəstəxanadan çıxandan sonra gəldi, bir də uşağını gördü, yenə qayıtdı. Düzümə maşını vururdu. O da yaralanmışdı. Döyüş yollardakı hər istiqamətdə, Xocavənd, Şuşa ətrafında gedən döyüşlərdə Cəbrayıl, Füzuli hamısında iştirak edib. Axırıncı döyüş yolu Şuşa, Xocavənd istiqamətində oldu. Bizdir, başımızı uzay elədi. Ancaq valideyn üçün ağırdı. Bir vətən yolunda gedib. Şəhid olun. Onun bir ay evli həyatımız oldu. Uşağını cəmi bir dəfə gördü. Gözəl insan, fədakar ata, səmimi həyat yoldaşı idi. Yoxluğu çox ağırdı.